Evdə yanğın baş verib. Rayonun Yeni Abad kəndi ərazisində ümumi sayısı 42 kvadrat metr olan yaşayış evi yanıb. Əraziyə cəlb olunan Şəmkir yanğından mühafizə hissəsinin 2 avtomobili və canlı qüvvəsi alovun digər evlərə keçməsinin qarşısını alıblar və ev sahibinin həyat yoldaşı 23 yaşlı Təhminə Məmmədova və onun 3 yaşlı qızı Aylin Məmmədova yanıq xəsarətləri alaraq Gəncədəki xəstəxanalardan birinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.